Moskva Dövlət Rəssamlıq Akademiyasında Tahir Salahovun xatirəsinə həsr olunmuş anım tədbiri keçirildi. Tədbirdə iştirak edən Azərbaycan Rusiyadakı səfiri Polad Bülbüloğlu, Rusiya Rəssamlıq Akademiyasının prezidenti Zurat Seliterli Rusiya rəssamlar ittifaqının idarə heyətinin sədri Andrey Kovalçuk və digərləri dair rəssam Tahir Salahov haqqında xatirələrini bölüşdülər. Rəssamın Azərbaycan, Rusiya və dünya mədəniyyətinə verdiyi töhfələr qeyd olundu. Tədbir çərçivəsində Rusiya Federasiyasında incisənət sayəsində uğurlar əldə etmiş şəxsləri mükafatlandırmaq üçün Tahir Salahov medalının da təsis olunduğu bildirildi. İndiristanlıq Akademiyasının rəyəsət heyətinin kədərli yığıncağında Zurov Sretelli Tayr Salahov medalını təqdim etdi. Hansı ki, Surikov adına İncəsənət İnstitutunun incəsənət sahəsində ən yaxşı tələbələrinə veriləcək. Əminəm ki, mən də daxil olmaqla Tayr Salahov onunla tanışlıq olun. Onunla münasibəti olan hər kəsin qəlbində unudulmaz xəzinə buraxıb. Çətindir, çox çətindir, çünki o insan onu tanıyan hər kəs üçün xeyirxah iş görüb. Təşəkləmaq istəmirəm. Çox kədərlidir. Azərbaycan mədəniyyəti, Rusiya mədəniyyəti bizim mədəniyyətimiz üçün bu çox böyük itkidir. Tədbir çərçivəsində həmçinin Rusiya Federasiyasının prezidenti Vladimir Putinin, Rusiya hökumət sədri Mikhail Mishustinin, Rusiya Federasiya Şurasının sədri Valentina Matvienkanın və digərlərinin Tayır Salamovun yaxınlarına və qolumlarına başsağlığı yazılan teleqramları səsləndirildi. İqbal Rüstəmov, Real televiziyasının Rusiya bürosu, Moskva.